Verilişin baş sponsoru Berga Çayları. Sponsor Altun Saray. Özel. Sen çıkıp gelirsen ancak hasretin gönlümde bir yolluk konak kalacak. Bugün ayrılırız ayın bugünü ömrüm baharında saza kalacak. Sen çıkıp gelirsen ancak hasretin gönlümde bir yolluk konak kalacak. Getirin yollardan izin yetmeyir kulaktan dediğim sözün yetmeyir gözüm. Sonra kalacak gittiğim yollardan izin yetmeyir kulaktan dediğim sözüm yetmeyir gözümün önüne yüzüm yetmeyir yokluğun eşkinden sonra kalacak. Yuvaya gelin üreye hek olan hatirelerin yığılıp üst üste kalak kalacak. Gidirsen soyuyor elimden gidirsen bir eve. Yuvaya gelin üreye hek olan hatirelerin yığılıp üst üste kalak kalacak. Gittiğin yollardan izin yetmeyir kulaktan dediğim sözün yetmeyir gözümün önünde yüzün yetmeyir yokluğun eşkinden sonra kalacak gittiğin yollardan izin yetmeyir kulaktan dediğim sözün yetmeyir gözümün önünde yüzün yetmeyir yokluğun eşkinden sonra kalacak. Akşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Bir özəl media layihəsi olan Özəl yenidən efirdədir. Həzin, kövrək bir payız axşamında elə həzin bir mahnı ilə başladıq. Çox sevdiyim səs, həqiqətən də Nadir Rüstəmli və sevdiyim bir mahnı ilə başladıq bugünkü proqramımıza. Hoş gəlmişsən Nadir, həmişə sən gələsən. Çox təşəkkür edirəm Kazım, axşamınız xeyir olsun, hər kəsi salamlayıram. Çox təşəkkür edirəm əvvəla dəvətinizə görə, çox təşəkkür edirəm ikincisi bu xoş qarşılamaya görə, bu xoş qiymətləndirməyə görə çox layiqsən. Sən buna layiqsən. Mənim üçün bir ifaçının qiymətləndirmək üçün onun əməkdar artist, xalq artisti və yaxud bir dövlət tədbirində iştirak eləməsi önəmli deyil. Onun səsi, sənəti, istedadı kifayətdir və fərq eləmir. O illərdir bu sahədədir, gəncdir, fərq eləmir. Sən həqiqətən də çox yaxşı ifaçısan və əminəm ki, üzərində çalışmaqla daha da yaxşı yerlərə gələcəksən. İnşallah. Sən 1975-ci ildənsən. Niyə? Papağının üstündə 1975 yazısın. Hətta papağının yazısını belə bilmirsən ki, sən... Daxilim biraz yaşlı. Əyləş əzizim, hoş gəlmişsən. Hoş gördük. Gördüyünüz kimi mən studiyada tək deyiləm, bizim dəyərli qonaqlarımız var. Bizim teatr, kino sahəsində həqiqətən də istedadlı insanlar var. Səhnəyə çox yaraşan, yaratdığı obrazının haqqını verən
ve o insanlardan biri de İbrahim Çingiz. Hoş gelmişsiniz. Siz de salamlayıram ürəkdən. Necəsiniz İbrahim? Siz benim ilk dəfədir qonağımsınız. İstər radio olsun, istər televiziya fəaliyyəti olsun. Heç vaxt bizim sizinlə müsahibəmiz olmayıb. Bəli. Hoş gelmişsiniz. Teşekkür ederim bu təqdimata göre. Layıksınız, siz de. Üstelik ben burada özümü evdeki kimi hissedildiğime göre iki kat teşekkür ederim. Bu bizim için çok esasdır, konaklarımızın özünü evindeki kimi hissetmesi. Bəli. Ve esas da ki, yakın adamlarla oturmuşum. Eynen. Çok güzel. Ve bir konağımız da var, ben onun adını koydum Nadir 2. Nadir 2, Nadir sen təqdim elə. Kimdir bizim qonağımız? Nahid Rüstəmli, mənim qardaşımdır. Dost doğmaca qardaşımdır. Yəni əlbəttə görünür, yəni kameraya bir bax diqqətlə. Baxın, deyək Nadir 1 idi o aslında. Nadir 1 idi çünki saqqal səbəbinə görə həm məndə böyük görünür hal-hazırda, həm Nahid balaca qardaşımdır və Nahidi artıq bir neçə nəfər tanıyır. Niyə? Bəli. Çünki bir verilişdə də bir yerdə olmuşuq və həm də ki bir çox layihələrimdə. Skripka ifaçısı da Nahid bir çox proyektlerimde de yer alır. Hatta birazdan belki birlikte nasıl ifade edilir? Mütlət. Hatta sizin bildiğiniz bir mahnıdır o. Belə. Hoş gelmişsin Nahid. Elə mi Rüstəmli? Nahid. Hoş gelmişsin. Hoş gördük. Çok sağ olun. Teşekkür ederim ben de təqdimatı. İbrahim'in sözünün qüvvət bugün özümü tamamen fərqli hissedirim. Rahat olun. Teşekkür ederim. Bugün sizinle bolluca eğlenip, danışıb, Nadir'in hit mahlarını dinleyip, musiqidən zövq alacağıq. Ve istedim ki, başlayaq ilk suallardan. O suallar ki, hansı ki mən vermirəm, onu bizim kompüterimiz verir. Odur ki, hazırıqsa ilk sualımız gəlsin. Aha. İlk sualımız gəlsin. Mən seçmirəm, yəni mən vermirəm sualları. Yəni mənlik deyil, Nadir. Okey. Onu qorxuram, artık qorxmağa başladım. İntellekt önəmlidir, ona görə də... Kazım belə dedisə nəsə var. İqtiyat ekranlara ilk sualımız. Alem deyir bir-birinə. Hansı məşhurun dostluğu ilə xəyal qırıqlığı yaşamışsan? İbrahim siz də cavablandırabilirsiniz. Aktör ki aktör. Bu düşmənçilik sualı. Ay səni kompüter. Hayda ben bunu biraz fikirləşməliyəm. Çünki neyə görə fikirləşməliyəm? Çünki bilirsiniz de hamının bildiği kimi bu sfera ilə sferadır ki İbrahim də təsdiqləyər. Ki burada bu kimi problemler çok olur. Yani bura bir bataqlıqdır deyə bilərik hətta. Çünki o qədər istəmədiyin şeylərlə qarşılaşırsan, istəmədiyin, gözləmədiyin insanlardan istəmədiyin şeylərlə qarşılaşırsan belə deyə. Zərbələr yani. Zərbələr ola bilər, hə, bu nə bilim ayağın altın qazmaq, quyu qazmaq ola bilər, nə bilim filan kəs filan kəsin üzünə belə gülür. Ağlayacağım başka bir şey danışır. Çok qəribə ki, məndə belə hadisə demək olar olmayıb. Ne yaxşı, çok, ne yaxşı. Hə, ola bilər ki, maksimum bir dəfə, iki dəfə ola bilər olsun, o da çok cüzi bir şeyler olub. Hətta, nə bilim, yəqin ki olub ama. İbrahim məyə gəl ki, hətta Nadir Rüstəmliyə zərbə də vursalar, ayağının altına qalsın, yine o işe demeyecek. Yəni bir dəfə... Çok belə mülayim xasiyyəti var, hansı ki zamana bırakma, yəni insanı Allah'a həvalə etmə, hətta... yəni belə bir... Hissiyatın var ki, sən belə insansan. Bir dəfə hətta belə bir problem olmuşdu, bəlkə sən xatırlayırsan, səninlə də danışmışdı bu məsələni. Ki bir nəfər intervyuda mənim haqqımda danışmışdı, adını çəkməyəcəm deyə, çünki reklam olmasın onun üçün. Və bu arada mən onu sınaşdım sonra. Məncə saytlar onu paylaşırlar. Kim, kim idisə onu yenidən qurtlamayacaqlar, səzə alırsınlar. 100% bir arada paylaşılmışdı. Kəş bizim mətbuat işçilərimizin elə analiz etmə və düşünmə qabiliyyətləri olsa, yəni kəş ki işlədikləri müğənnilərin sifarişli yazılarından bir vaxt tapsalar, yazarlar. Buyur. Ben sənə demə yadımdan çıxıb bunu. Keçən dəfələrdə, keçən dəfə dedim, müsəlman keçən dəfəsə, keçən il. Bəli. Mən onun keçmiş menecəri ilə bir ortamdaydıq və söhbət açıldı. Dedim, bu nə üçün belə bir şey olmuşdu? Çünki mən çox əsəbləşmişdim. Sonra Kazım gəldi, məni sakitləşdirdilər, keçmiş menecərim və Kazım dedilər ki, dost kimi yanında oldular. Dedilər ki, eləmə, ona o lazımdır. Keçmiş menecər etdi ki, biz qəsd eləmişdik bunu. Qəsd eləmişdik ki, sən cavab verəsən, PR olsun bizə və sən də cavab vermədin, qaldıq bu vəziyyətə. Dedim, hələ yaxşı ki, də vermədik. Amma məncə nə qədər ucuz və lazımsız bir PR, çünki ifaçının sənət adamının sənəti və gördüyü işlər onun PR-ıdır deyə düşünürəm. Yanlış. Bu sual keçdik. İbrahim, sizə ünvanlayaq bu sualı. Mən də yaşayıram. Yaşayacağım. Mən də yaşayıram. Hansı məşhurun dostluğu ilə xəyal qırıqlığı yaşamışam? Mən son 10 ildə... Yaşaya gedirəm, hə? Bəlkə də dayanmadan bunu yaşayıram. Təəssüf ki, mən bu dəqiqə deməliydim ki, yəqin ki, bilirsiniz, mən çox səmimi insan olduğum hayır. Amma indi onu düzgün başa düşməyə bilərlər. Ona görə mən deməyəcəm. Sadəcə, biz elə sferadayıq ki, biz bunu məcbur yaşamalıyıq. İnsan döyülə-döyülə böyüyür. Yəni biz də məcbur bu sferada döyülə-döyülə böyüyürük, amma ağıllanmadıq.
Təəssüf ki. İnanırıq. Yox, ağıllanmıyıq deməyək. İnanırıq da. Yeni bir insan çıxır, inanırıq. Özünü tamam başqa cür göstərir bizə, bəli, inanırıq. Bəli. Amma görürük ki, o da bizi yanaldır. Sən çox cavansan, bilmirəm sən... Nadir deyəcək yəqin ki. Nadirdən hayal kırıklığı yaşamışsın. Aydın, növbəti sualımız, növbəti sualımız. Açıq-saçıq səhnələrə çəkilmək barədə düşüncələriniz nədir? Məsəl üçün, Nadir, bu sualı sənə ünvanlasaq klipdə, tərəf müqabilindən. Mən, oynayarsan? Mən oynayaram, hə. Niyə? Çünki əvvəla bu mənim işimdir, əgər... Təbii ki, vulqar bir səhnə yox. Və mahnı istəyirsə, əgər onu səhnə, istəyirsə, obraz. Və yaxud görüntü olaraq çox estetik olacaqsa bu. Yalnız o halda, hə, eləyərəm. Həm də ki, subay olanam, yəni, rahatam bu barədə. Niyə də yox, eləyərəm. Bəs subay olmasan? Subay olmasan artıq mən əvvəla gələrəm öz yoldaşım, həyat yoldaşım və yaxud sevgilim olsaydı, sevgilimin fikrini alardım. Məqamlardı. Gəlinci sənə indi. Fikrini alardım sevgilim, həyatımda olan xanımın fikrini alardım əgər olsaydı ki, nə deyil, birinci onun fikrini alardım, sonra... yox, əvvəl özüm fikirləşərdim, ikinci onun fikrini alardım ki, bəs sən nə deyirsən, mən çünki özlüyümdə... Desə yox. Desən yox, biraz danışardım oynam. Razılığa gətirdim. Nə mən razılığa salmaq? Məntiqlidirsə, əgər doğrudan da burada bir problem yoxsa, razılığa salmağa çalışardım. Amma görsəm ki, ayağım yəni, bir başmağa deyib ki, yox, onda yəqin ki, yox. Çünki mən ailədə bir problem yaşayacaqsa, niyə bunu eləyim? Amma bir halda var ki, bizim mentalitet söhbəti var. Təbii ki, bizim coğrafiya məsələmiz də var ki, biz Azərbaycanda yaşayırıq. Biz bu şeyləri nəzər almalıyıq, niyə? Çünki biz bunu nə üçün edirik? Biz bunu edirik ki, izləyici bizi görsün, sevsin. Əgər izləyici bunu görməklə bizi sevməyəcəksə, əksinə, nifrət edəcəksə, niyə bunu edirik? Bu birinci fakt. İkinci tam bir zid bir fakt var ki, bunu eləməsəkdə biz heç vaxt Avropaya açıla bilməyəcək. Bu da fakt. Bax, bu ikiləndə qalır adam. Mentalitet söhbətinə gəlincə, mən bilmirəm, razı olum sənlə yoxsa yox. Çünki hələ 90-cı illərin əvvəllərində, hələ 80-ci illərdə Azərbaycan filmlərində istifadə olunan açıq-saçıq səhnələr nədənsə çox normal qarşılanırdı və televiziyalarda da nümayiş olunurdu. Və onda heç vaxtı belə deyilmirdi, yəni ki, təhminə filmini götürək də, deyək ki, və bu efirə də gedirdi. Və yaxud da ki, mən başqa detallara varmayım. Çox olmaz deyə düşüncələr ortaya çıxır. Yəni, biz get-gedə necə başa salım? Yəni, geriləyirik. Geriləyirik mi sanki? Yəni, İbrahim, biz kinodan danışdıq. Mən düşünürəm, mən öz tərəfimdən cavab verirəmsə, sözsüz ki, razılıq verərəm düşünmədən. Çünki mən bunun üçün yəni, həyatımı buna bağışlamışam, incəsənətə. Ona görə düşünürəm ki, ümumiyyətlə, insanın seçimi olmalıdır. Hər cür film çəkilməlidir, bu estetikanı qoruyan filmlərdə, qorumayan da və insan seçimi olmalıdır. İstəmirsən, baxma, istəyirsən başqa şeyə bax, istəyirsən ona bax, buna bax. Yəni, seçim nə qədər çox olsa, bir o qədər də yaxşı olar. Amma bu, sözsüz ki, sənətdir, hamı başa düşür ki, bu filmdir, filmdə istifadə oluna bilər bu səhnələr. Yəni, həyatdan götürülməlidir. Bəli. Biz qabaq bir müddət köklənmişdik ona ki, biraz seriallarda, filmlərdə şey danışın, ədəbi dildə danışın. Amma bu elə deyil axı, biz həyatda elə danışmırıq. Bəli. Ona görə də bu həyat nədirsə, film də onu əksətdirməlidir. Ona görə də 100% ki, sözsüz ki, mən buna razıyam, belə də olmalıdır. Mentalitetin bu işə heç bir adiyyəti yoxdur, mən hesab edirəm. Ümumiyyətlə, qarışmamalıdır bu işə. Olmamalıdır. Çünki filmdir yəni bu da. Filmi çəkiliksə, bunu keyfiyyət deyirəm. Yox, və nəyə görə qardaş ölkə Türkiyə olsun, və yaxud da ki, Hollywood olsun, sevə-sevə, anşlaqla gedib izləyiriz filmlərdə. Biz buna normal baxırıq, bizə gələndə tərbiyə, qeyrət ortaya çıxır nədənsə. Özdə qardaş Türkiyənin seriallarında demək olar ki, hər 5 kəlmədən sonra biz bir ifadəni eşitirik ki, özümüz də həyatda bəzən istifadə edirik o sözdən, sadəcə efir sözüdür. Amma serialda istifadə olunur o söz, hamı da baxır ona. Lənət olsun dostum. Bəli, onun görə də yəni belə. Amma bizdə olsa heç ki, sözsüz ki, böyük bir qınağa səbəb olar, amma Türkiyədə biz rahat baxırıq ona. Ailədə təkcə sən deyirsən, məsəl üçün, həyat yoldaşı falan, amma bəzən insanın bacısı, qardaşı da onun işlərinə yəni müdaxilə edir. Elə ailələr var, elə ailələr var qarışmır. Sən məsəl üçün, qardaşının açıq-saçıq səhnələrdə çəkilməsinə klipdə necə baxarsan? Silərəm onu. Tövsiyə edərsən qardaşına bu mövzuda? Normal baxıram. Bu adamın işidir yəni. Və yaxud aktor olsun, sənətçi olsun, fərqi yoxdur. Eyni sizin sözündən misal gətirirəm. Nə yaxşı başqa ölkələrin filmlərini baxırıq.
Belə, özə belə baxırıq, belə həsrətlə. Məsləhət görürük başqasına, ya falan film çıxıb ona baxaq. Nətər oynayırlar. Ya normal baxaram. Aydındır. Növbət sualımız. İndiyə qədər sizi ən çox əsəbləşdirən media xəbəri hansı olub? Bu dəfə gəl İbrahimdən başlayalım. Mən bəlkə danışmayayım. Əslində doğrudan həqiqətən mənə bəzi şeylər özüm haqqında ümumiyyətlə yoxsa fikir bildirməliyəm. Ümumiyyətlə, təbii sizin haqqınızda, özünüz haqqınızda. Çox təəssüf ki, az bu dəqiqə səhifələr var ki, hansı ki sən başa düşürsən ki, bunlar paylaşır nə isə. Misal üçün, mən o barədə həmişə Pərvizi seçirəm o işlərin içində, olay azı seçirəm. Ümumiyyətlə, başqa bir səhifələrə baxırsan, filan kəs bu günləri filan libası giyindi. Ay qardaş, təbrik eləyirik. Giyindi də, libas giyinib də, biz niyə indi bu adam üçün? Cəmaat tıqınır ki, bunu niyə paylaşmışsınız, bu filan libası giyindi də, giyinib gəzib də. Belə şeylər. Ümumiyyəndə də ki, bir də görsən ki, o boyda iş var ortalıqda, kimsə nəsə böyük bir iş görüb, böyük bir layihə hazırlayıb, ona heç kəs paylaşmır, heç kəs xəbər vermir. Bir də görsən ki, hansısa dəxlisiz bir şeyi paylaşıblar, hə, kimsə gecə geyimində hansısa restorana gəldi. Niyə? Biz təbrik edirik onu, hamılıqla bir yerdə. Özüm haqqında da olur. İbrahim yeni döymə elədi. Wow, çox gözəl. Mən razıyam. Bir də var xəbər portalı. Əgər ki, xəbəri özü istehsal eləsə, mən deyirəm ki, əhsən. Amma Nadir İnstagramından, İbrahimin İnstagramından, mənim İnstagramından, Nahidin İnstagramından götürüb yerləşdirib, bu da olur xəbər. Ona olsa da onun izləyicisi gördü də, bacarırsansa öz xəbəri və özün istehsal elə. Yəni, mən onda deyərəm ki, hə, halal olsun sənə. Tamam, sənə əsəbləşdirən nə olub? Məndə çox şey olub. Birincisi də bayaq dediyim mövzu, hansı ki... Arada bir şəxsi həyatın da gündəmə gəlir. Gəlib, şəxsi həyatım gəlib. Hətta Evroviziyona çıxanda, mən Evroviziyada olanda qulağıma sırra taxmışdım, bu xəbər olmuşdu. Yəni, nə? Yəni, siz məni tanımırsınız şəxsən. Yəni, bir qulağa sırra taxmağına bu insanlar artıq orientasiyaya bəlirdirdilər. Kişilikdən danışırsınız. Yəni, nəysə, ağır danışmaq istəmirəm. Çünki kişiliyimi qoyuram. Yenə də gəlirik o söhbətə ki, əcnəbi ulduzlar var, hansı ki qulağına sırra taxırlar. Onların konsertlərində tamaşaçılar özlərini həlak edirlər, amma bizə gələndə... Yəni, sonra məsələn, olub məndə... nə olub? Məsələn, keçən dəfə, üzümü qırxmışam bu yaxınlarda. Məndən əvvəl paylaşmağa başladılar ki, nadir insan belə dəyişəm. Bu əsəb pozan deyil də əslində, biraz gülməli gəldi mənə. Çünki çox reaksiya verdi insanlar, dəhşət çox reaksiya verdi ki, yəni nadirin uzun qırxmağı bu qədər səs-küyə səbəb olur. Amma bu ola bilər. Bu ola bilər. Bu çoxdan olmayıb. Bu ola bilər. Amma elə şey var ki, ümumiyyətlə də. Yəni mən mahnı çıxaranda məsələn çox gözəl bir sənət əsəri ərsəyə gətirmişəm, ortaya çıxarmışam, yayımlamışam. Bunu bu qədər paylaşmırlar. Amma mən üzümü qırxdım deyə bütün saytlar bunu paylaşır. Bu mənə əsəbləşdirir. Xəbər yox. Sən ondakı yeni buraxdığım trekı nə qədər sayılır? İbrahim məşhurdur, Nahidə də arzulayıram. İnşallah ki, daha da öz sənətində uğurlar arzulasın. Gəlin etiraf edək ki, məşhurların şəxsi həyatı insanlara çox maraqlıdır. Çox maraqlıdır, mən bunu başa düşürəm. Yəni, sənə xəbəri, başa düşdüm. Yəni, okey, mən dinləyirəm, mən Nadiri sevirəm, onun mahnısını sevirəm. Onun mənə maraqlıdır. Nadirin sevgilisi kimdir? Nadir saat neçədə durur? Nadir səhər yeməyi yeyirmi? Yatanda necə yatır? Duranda necə durur? Təbii ki, normal. Bizə bu tamaşaçıya maraqlıdır. Yəni, məşhurluğun bu tərəfi də var ki, bu sahəyə gələn insanlar bunu nəzərə almalıdırlar ki, səni təhlil edəcəklər, səni müzakirə edəcəklər. Mən misal üçün qonaqlarım var ki, müzakirə olunmağı ümumiyyətlə istəmirlər. Bütün gəldiyi verilişlərdə deyirlər ki, şərhləri bağla, şərhləri bağla, şərhləri bağla. Dedin, yəni bunu nəzərə alacaqsan. Məşhurluğun bu mənfi tərəfləri var. Yəni biz danışırıq da, əslində ola bilsin ki, bu bizim o qədər də düz düşündüyümüz şey deyil. Yəni 100% biz bunu real olaraq deyə bilmərik. Bəlkə də həqiqətən də maraqlıdır. Bunu, əlbəttə. Növbət sonuncu sual, Aycan, subyektiv. Ən çox əsəbimi pozan son dəfə oldu, bir dənə paylaşmışdılar. Deməli, mən öz sosial şəbəkəmdə bir video paylaşıram. Bakı tıxacılarından birindəyəm həmişəki kimi və çox stresliyəm, görürsünüz o videonu yəni. Stresliyəm yalnız həmişəki kimi də və mən nifrət edirəm normalda belə boş-boş siqnala basmağa. Tıxacdır, bəzən lazım olur, doğrudan da bəzən lazım olur, polis yolu bağlayır ki, əvvəl oraları boşaldım, sonra biləm və sən siqnala basanda artıq polis deyir ki, okey, bezdilər, qoy buranı bıraxın. Bəzən lazım olur, amma boş yerə heç vaxt basan deyiləm. Birdən, heç mən də yox, məndən başqa maşınlar başlarlar bir-birindən siqnal oyunları oynamağa, belə bab o işdə eynisini eləyir. Birdən mənim ağlıma düşdü, Imagine Dragons'dan Believer mahnısını didim eləyəcəm.
Ba-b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 a-
özüm siqnalı basa-basa oxumağa tıxacda. First things first, I'm gonna say, oldum, oxuyuram belə. Bunu paylaşdım. Çünki maraqlı bir şeydir də, stresdən qurtarır insanı. Biraz bu qədər gərginliyiniz və maraqlı gəldi. Və insanların əksəriyyətinin reaksiyası çox gülmək oldu ki, Allah sizə ömür versin, çox supersiz, nə bilinə, insanın, Azərbaycan insanını sevirəm buna görə ki, həmişə hər yerdə pozitivliyi tapır. Amma bir o qədər də mənfi rəylər gəldi ki, bəs o bina sakinlərini düşünmürsünüz siz. Yəni Allah bəsdir deyə. Yəni sən indi düşündün o bina sakinləri, oradan ön saniyəlik siqnalla düşündün bunu. Və mən paylaşandan sonra sənə yadıma düşdü ki, elə bir sakin, bina sakinləri var. Ay sağ olun, biz niyə indiyə qədər onların dərdini fikirləşmirsən, bir. İkincisi, bunu tıxaca səbəb olanlar fikirləşsin də. Mənim siqnalım, maşından çıxan o tüstü dumanı eləyənlər fikirləşsin onu ki, bu qədər tıxac edilər, o bina sakinlərində xəstə var, evdə uşaq var. Başa düşürəm, düz də deyə bilərlər bəlkə, amma əksinə də ola bilər. O bina sakinləri artıq o qədər beziblər mənasız boş siqnallarda. İndi bir dənə ritmik bir siqnal işləndə bəlkə onların üzləri güldü. Bəlkə də əksinə oldu bu. Sən necə bu fikirləşib yerə mənfi rəyləri yaza bilərsən və bir neçə səhifələr bunu paylaşdı. Ona gətirirəm sözümü. Əksəriyyəti gülərək paylaşdı. Yəni əla işarəsi qoyaraq paylaşdı ki, çox maraqlı bir şey olub. Bəziləri, yəni biri ya da ikisi gördüm ki, sonra da deyirlər ki, nə bilim, Bakıda mənasız siqnal səsləri falan. Yəni, come on, eləmir də bunu mən, niyə bilir, siz kal qazanırsınız. Amma yenə də, bizə dəstək olan hər kəsə təşəkkür. Təşəkkür və sonuncu sualımız. Sonuncu sualımız. Şəxsi həyatınızın daim mediada olması sizi narahat edirmi? Məsəl üçün, İbrahim çox gözəl bir münasibəti var, çox gözəl bir münasibəti var, saf, təmiz, şəffaf. Ülvi hisslərdən ibarət, biz bunu görürük. Narahat edirmi sizin? Artıq mediyada da şəxsiyyətim, narahat oldum məsələn. Bərabərliyinizin mediyada işıqlanması. Əslində, belə bir problem yoxdur. Biz başa düşürük də ki, biz sənət adamıyıq, bu işıqlanmalıdır. Sözsüz ki, biraz uşaqla şəkillərimizi paylaşmırıq. Ola bilsin ki, bu biraz belə də çox belə qədimi bir cavab ola bilər. Yəni, gözdəymə falan biraz bu şeylər narahat edir bizi, sözsüz ki, ona görə maksimal olaraq çalışırıq biraz özümüzü paylaşmayaq. Amma yenə paylaşılırsa burada bir problem yoxdur. Başa düşürük ki, insanlara yəni, maraqlıdır bu. Ona görə də narahat olmuruq. Gözəl. Özdəki yalan deyil də bizim həyatımız, ona görə də qoy paylaşdırmış. Sizin münasibəsiniz bir örnəkdir, həqiqətən də bunu da söyləmiş olum. Salamlar olsun. Davam edəkmi dostlar? Yenə yaxşı bir musiqi. Bu dəfə istəyirəm Nadir 2 olsun. Nadir 2. Nadir 2. Nahid eşit olsun. Nahid elə deyilmi Nahid? Bəli, Nahid. Nahid Rüstəmli. Böyük məmnuniyyət. Nə ifa edəcəksən Nahid? Skripa ifa edəcəm. Hansı mahnı? Hansı mahnı? Pəncərəmə qondu çiçək. Ooo, çox gözəl. Gecənin bu vədəsində belə gözəl, həzin musiqi özdə skripkada yerinə düşəcək. Səhnə sənindir, buyura bilərsən.
Teşekkür ederim sana. Çok güzel bir musiki dinlemiş olduk. Pencereme kondu çiçeği Mirza Babayev'in repertuarından. Bir ifaçının yaxşı ifaçı olduğunu gösteren bir neçə amil var. Səsi, nə bilim, zilə qalxması və s. Bəs skripka ifaçısının yaxşı skripka ifaçısı olduğunu biz necə ayarlaya bilirik? Necə bilə bilərik ki, bax, o gözəl skripka ifaçısıdır, yaxşı skripka ifaçısıdır? Skripka ümumiyyətlə, mənim yox musiqiçilərim, alimlərin təsdiqlədiyi bir alətdir ki, dünyanın ən çətin alətlərindən biri sayılır. 7-8 alət varsa bir də skripkadır. Yəni, belə izah eləyə bilməyəcəm, çox çətin. Niyə görə? Çünki pərdə söhbəti var. Birinci pərdə yoxdur, yəni hamı bildiyi kimi. Çünki gitarada pərdə indi rahat bilirsən ki, bu not buradadır, bu not burada. Özün təxmini bilməlisən ki, bu notu basanda bu olacaq. Məsafə çox kiçikdir orada yəni. Millimetr söhbəti var. Başqa bir yerə qoysan, başqa bir notlar əmələ gələcək. Veya çərək notlar əmələ gələcək. Sonra barmağın tutuşu var. Yəni bu barmağın məsələn hamısı oturmalıdır, əlbəttə getməlidir. Pozisiyalar falan, yəni çox söhbət. Uzun söhbət uzundur yəni. sən təhsilin var mı bu var, mövzuda? Var, aa, çox gözəl. Nadir, təzə-təzə yəni PR başlayıb qaqaşın yoxsa? Əslində yox, heç nə olar PR-a başlamamışam, heç vaxt da eləməmişəm PR-ın. Sadəcə məsələn bir dəfə həmkarım Zaur Baxşəliyev onların verilişində olmuşdu. Orada da ailəvi çağırmışdılar bizi. Hə, o zaman. Ona görə getmişdik bir yerdə, orada da çıxış eləmişdik. Bir də ikinci verilişdə deyəsən Nahid. Mən əminəm ki, Nahidə verilişlərə çox çağıracaqlar bundan sonra. İnşallah. Bir də bilirsən sən kimə bənzəyirsən? Sən Türkiyənin çox məşhur aktyoru, mən bu seriala baxıram, dünəndən başlamışam baxmaya. Deha filmində və bir çox məşhur filmlərin baş rol ifaçısı Aras Bulut İynəmli. Sən onu oxşursan. Sən skripkadan gördüm pul qazanmışsan. Sən namizədliyini irəli sür, zarafat eləmirəm. Türklər bu mövzuda çox aktivdirlər, yəni görüb bəyənirlərsə onlar onu... Və çox gözəl aktorluğu var, dəhşət gözəl, onu görmək lazımdır. Düşün bu barədə, düşün bu, oxşamır İbrahim. Oxşuyur, yəni oxşuyur, aman Allah, yəni. Bir anda baxıram sərdən, deyirəm kiməsə oxşuyur, Nadirdən başqa kiməsə oxşuyursam sən. Təşəkkür edirəm, hörmətli tamaşaçılarımız özəl davam edərkən bu anda baş sponsorumuz haqqında verilişimizin baş sponsoru Berqa çaylarıdır. Biz də indi hal-hazırda qonaqlarımızla bərabər Berqa içirik, ona görə də əhvalımız bu cür xoşdur. Çünki Berqanın əsas özəlliyi, devizi, sloganı da budur. Berqa əhvalınızı dəyişdirəcək. Siz də Berqa için əhvalınız xoş olsun deyə və mən istəyirəm bizim dəyərli qonaqlarımıza Azərbaycanın məşhur çay markası Berqa çayından hədiyə paketi təqdim edim. Nadirin evində artıq bilmirəm nə qədər Berqa var, çünki o hər dəfə bizə qonaq gələndə ona Berqa hədiyə edirik. Qutarıb keçən dəfəkilər, yoxsa yox? Deyəsən, qutarıb. Qutarıb? Məncə, hə. Çünki biz hər gün içirik bunu. Tam vaxtıdır. Dostlar sizindir, bunu mütləqidən də özünüzdən getirin. Evinizdə də sizin Berqa olsun. Olsun ki, əhvalınız xoş olsun. Çox təşəkkür edirəm. Nuş olsun. Hörmətli tamaşaçılar, verilişimizin sponsoru isə Altun Saraydır. Altun Sarayda hər gün artıq qapalı zalda mühtəşəm bir show proqram keçirilir. Hər gün tanınmış müğənnilərlə, dadlı mətbəxlə, əyləncə, rəqs, personajlar, əziz valideynlər, uşaqlarınızı da gətirin, rahat-rahat gətirin. Çünki orada xüsusi sizin uşaqlarınıza baxacaqlar, diqqət ayıracaqlar. Siz isə Altun Sarayın sizə təqdim etdiyi show proqramından həzz alın, musiqidən həzz alın və ad günlərinizi, ən xoş günlərinizi Altun Sarayda qeyd edin. Bundan əlavə, toylar da, əlbəttə ki, ən unudulmaz toylar da məhz Altun Sarayda keçirilir. Təşəkkür edirəm Altun Saray bizimlə olduğunuz üçün. Nadir, deməli bizim bir... Dünəndən etibarən verilişimizdə bir yeni rubrikamız başlayıb. Rubrikamızın xüsusi bir personajı var. Onun adı Şəmşəmdir. Okey. Şəmşəm sənin üçün mahnı hazırlayıb. Hətta. Hazırsan mı dinləməyə? Bilmirəm. Bilmirsən? Bilmirəm, vallahi nə çıxa bilər, hər şey çıxa bilər. O zaman diqqət ekranlara. Bizim Şəmşəmimiz Nadir Üstəmli üçün mahnı oxuyub. Səhnəyə çıxdı, hər kəs bir nəfəs aldı. Çünki o oxuydan aləm valdik dayandı. Səsi bir külək kimi, külək nədir bir tufan. Yarışırsan onunla, gəlmə ona boş dayan. Nadir deyən, bəs səs uçalır hər yana. Bu oğlan məriyib deyil hər bir insanda. Güclü yarışılır, biraz da zarafatçı. Səhnədə Nadir var, hər kəs hazır olacaq. Nadir deyən dərs səs ucalır hər yana. Bu oğlan nə deyil, deyil hər bir
yaraşıqlı bir az da zarafatçı səhnədə nadir var hər kəs hazır alqışa nadir deyəndə səs ucalı hər yana bu oğlan nədirdi hər bir insanda güclü yaraşıqlı bir az da zarafatçı səhnədə nadir var hər kəs hazır alqışa nadir deyəndə səs ucalı hər yana bu oğlan nədirdi hər bir insanda güclü yaraşıqlı biraz da zarafatçı səhnədə nadir var hər kəs hazır alqışa hər kəs hazır alqışa Mən çox sevdim. Twerk əlaydı. Nə əlaydı? Twerk. Nadir gördün də bizim şəmkəmimiz sənin üçün oxur. Deyil Nadir oxuyanda amı dursun ayağa, zarafatçıldı, gözəl səsi var. Düz oxuyub, düz tapıb sənin üçün sözləri. Valla mənim siz deyə bilərsiniz ama düz tapıb. Amma mən fikrimi soruşdum, mən şəmkəmi çox sevdim. Çox sevdim şəmkəmi. Şəmkəm çox sağ ol, minnətlərəm. Təşəkkür edirəm şəmkəm. Səsimə qüvvət. Deyilə qüvvət twerka görə deyil. Nadircan, bir mahnı səndən daha eşidək. Səbə-səbə. Eşidək və sonra isə bir oyunumuz da olacaq. Qısa reklam fasiləsindən sonra. Nadir oxusun. Bəlkə Nahidlə bir yerdə nə səyir ya? Bu mahnı çünki Nahid də var. Var mı? Hansı mahnıdır? Lənətli şəhər. Böyük məmnuniyyətlə. O zaman mən də çox sevirəm mahnını. Bu mahnıda nə qədər janr var yəni. Bütün janrları demək olar ki, özündə birləşdirən bir mahnıdır. Lənətli şəhər, Nadir Rüstəmli, Nahid Rüstəmli. Özəldə İbrahim biz də dinləyək və musiqidən zövq alaq. Həmən mahnının ardından qısa reklam fasiləsindən ayrılırıq. Kanalı dəyişməyin, bura Doğma ARB TV-dir. Şeytan tükü var o məlləyin üzündə Amma lənətini gizlədirdi gözündə Ofsunladı məni, aşıq oldu bana bir anda Necə oldu ki bunu heç görmədim özümdə Git, yox ol, daha uzaq dayan Bil, bədənindən uzaq dayan Güvənimi qırdın, parçaladın Eşitməyəcəm, bir də yalan Düşünmə artıq yanındayam Mən öz ünvanımdayam Yetər məndən uzaq dayan Sən bu şəhərin lənətisən Bu şəhəri sən lənətləmisən Sən bu şəhərin lənətisən Şəhəri sən lənətləmisən Bitməsini istəmirdim Sözüm kəsir hisslərimi And olsun bu saf sevgimə Yoxluğun sarsıdır məni Amma get, yox ol, daha uzaq dayan Bir bədənindən uzaq dayan Demişdin sənsiz yaşamaram, sus Sənə yoxdur zərrə inam Bütün dostlarımı itirdim Sonun başlığını gətirdin Bax, məni yıxdın, bitirdin Çıx, get Bu şəhərin lənətisən Bu şəhəri sən lənətləmisən Sən bu şəhərin lənətisən Bu şəhəri sən lənətləmisən Buralar ruhunu itirmiş Bu şəhəri sən lənətləmisən Sən bu şəhərin lənətisən Bu şəhəri sən lənətləmisən
Özel. Verilişin baş sponsoru Perga Çayları. Sponsor Altun Saray. ARB TV'de reklamlar bitti. Hörmətli tamaşaçılarımız, bir özel media layihəsi olan Özələ baxırsınız. Yeni mövsümünüz bir daha xeyirli, uğurlu olsun. Artıq yeni mövsüm başladı. İstər televiziyada, radioda, teatrda, bir sözlə bütün sahələrdə uğurlu olsun, hər kəsə düşərli olsun. Biz də yeni mövsümdən dəyişiklik etməyə qərar gəldik. Nadir özü də bilir, sən bu proqramda olmuşsan, amma solo. Yəni şəklində olmuşsan. Əvvəl biz bir müğənninin konsertini çəkərdik sanki. Amma artıq dostlarla bərabər biz bunu çəkirik ki, həm söhbət edək, həm oyunlar oynayaq. Oyunlardan söhbət düşmüşkən, yəni indi çox maraqlı bir oyun oynayaq. Bilmirəm, İbrahim xatırlayır ya yox. Biz uşaqlıqda, Nadir, sən də bilərsən məncə bu oyunu. Kiminlə, saat neçədə, harada. Biz keçən dəfə dostlarımızla oynayırdıq. Oynayırdıq, görürsən, nə edirdilər? İbrahim, bu oyuna xəbərim var. Asistasiyada. Hə, kiminlə, harada, nə edir? Belə bir, sən, mən yazıram kimi. Hamısını bir-bir qeyd eləyəcəyik. Hamısını bir-bir qeyd eləyəcəyik və sonda hərə bir ad yazıb, hərə bir yer yazıb, hərə bir saat yazıb və dəyişiklik vərəqi və nə edirdilər yazıb. Sonda bütün açanda ortaya çox maraqlı və gülməli məqamlar çıxır. Əlbəttə, ona görə də bizdən asılıdır ki, biz oyunu maraqlı edək və gülməli edək. Elə maraqlı şeylər yazaq ki, nəticədə bol gülüşə qərq olaq. Bilmirəm, siz evdə nələr yazırdınız? Bilməsinəməsiniz. Ona görə də deyirəm, amma bizim efirdə, yenə də nəzər altında efirdəyik də. Yəni, signaldan, o signal desən, ha, belə, ondan dəhşətli, yəni ki, paylaşımlar ola bilər sonra. Bir-bir kağızlarınızı sizin paylayıram. Biz yazdıq, hörmətli tamaşaçılarımız hazırdır. Bilirəm ki, bu dəhşətli şeyləri yazıb. Oxumayaq. Nadir yazdığını oxumayaq. Biraz bugün tam davrandım. Murad Arif. Murad Arif. Murad İsmail ilə iki dənə Murad, iki Murad. Səhərə yaxın saat 4-də Basmoyun bazarında yallı gedirdi. Səhərə elə Sən elə qaldın. Murad İsmail mən qatdım. Murad İsmail. Salam olsun. Çox yaxın insan. Muradı bizə salamlayır. Yavlı gedirdilər özdən. Vay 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 vay. Sən saat 4-də mənə aid idi. Teymur Əmrah Maral Tahir qızı ilə sübh vaxtı radələrində baseyində Nigar Cəmalın qeybətini edirdi. Ən qəşəng kimi bu mənim. Hələ ki, favorit budur. Favorit budur. Gəl, canlarım qeyməti deyirlər, mənə aid. Mən istəyirəm ki, axırda biz partlayacaq. Sonunda biz partlayacaq. Mən sizə deyim ki, mən bu oyunu təzə mövsüm başlayan oynamışam. Hələ belə maraqlılar olmadı. Ay, Allah. Ay, Allah. Teymur Allah, mənə aid edib. Gəl, canlarım qeyməti deyirlər. Günündə kimlə yazılar? Nadir Üstəmli, Eldar Qasımovla yaxşı qutardın. Səhər 7-də işləmiş yanacaq doldurma məntəqəsində futbol oynayırdılar. Yəni, yanacaq doldurmada yəni. Yaxşı qutardın. Final mənə çatmalıdır. Bax, hiss eləyirəm, bu oca mənim vaxtım. Əlimir Əliyev, Jennifer Lopez-lə səhər saat 6-da Neftçilər dairəsində ərəb rəqs oynayırıq. Niyəsə fikir verirsə, hamısı səhər radələrində olmalı. O daha maraqlı olur axı. Çox sağ olun dostlar, iştirak üçün. Məncə çox maraqlı idi, yəni bol gülüşlü. Xəbər başlıqlarına oxşuyur, bilirsən? Yəni xəbər başlıqlarına oxşuyur. Amma buradan bizi izləyən və bu oyunlarda adı çəkilən insanlara... Çox da ciddiyə almayım. Əlbəttə, bu bir şovdur, bu bir əyləncədir. Gəlin indi biraz da sənətdən danışaq. Nadir, sən son formula yarışlarında Azərbaycanın himnini oxudun. Yəni, bu missiya sənə həvalə olundu. Kim bilirsən ki, yəni bir ölkənin atributudur, yəni onu sənə həvalə etmələri, bu çox gözəl idi. Bu barədə danış zəhmət olmasa. Sonuncu formula 1 yarışmasında Azərbaycan Respublikasının dövlət himnini səsləndirməsi mənə həvalə olundu və bu çox qürur verici idi. Mənim üçün çox doğrudan fəxr elədim həm özümlə, həm himnimizlə. Niyə? Çünki mən bir daha şahid oldum, bunu uşaqlıqdan olsa həmişə deyirdim, amma bir daha şahid oldum ki, necə gözəl himnimiz var imiş bizim. Və hətta mənim bildiyimə görə yeganə himindir ki, minor qammalar üzərindədir. Bütün himnlər səhv edəmirsə, major qammalardadır.
Və çox gözəl, çox epik adam dinləyəndə tükləri biz-biz olur. Və ən əsası bunu dünyanın bir neçə hissələrindən, bir neçə tərəflərindən paylaşmışdılar. Xaricilər, türk dilli xalqların, ümumilikdə türk dilli xalqların bir sosial şəbəkəsi var ki, bura Türkiyə, Türkmənistan, Qazaxıstan, Özbəkistan, Azərbaycan və s. bütün türk dilli türk olanlar onlara aid xəbərlər paylaşılır. Bu da paylaşılmış ki, Vəsil Adil Rüstəmli Azərbaycan himnini Formula 1 səhnəsində səsləndirdi. Bu sadəcə bir himn olsaydı, bunu paylaşmayacaqdılar. Çünki çox yaxın gördülər və hamı əksər hallarda yazırlar şəhid bölmələrində ki, biz bu dəfə hiss elədik, doğrudan da bu himni damarlarımıza qədər hiss edin. Çünki yaşayaraq oxumusam, çünki doğrudan yaşayaraq oxudum. Mən çünki çox vətənə, millətə bağlı bir insanam, xalqıma bağlı insanam və Azərbaycan himnini çox sevirəm. Və böyük məmnuniyyətlə, böyük fəxrlə, böyük fəxarət hissi ilə bunu səsləndirdim. Bir neçə nəfər var idi namizədlər arasında. Nə xoş mənə ki, məni layiq gördülər, məni seçdilər, məni istədilər. Yuxarılardan, bilmirəm, Formula 1-in özü, Formulanın prezidenti özü də çox istədi ki, mən olum. Və çox fəxr edirəm, yenə deyirəm, böyük məmnuniyyət hissi ilə onu ifa edirəm və ötəsində də gəldim. Özü çox gözəl. Bir parça bizim üçün ifa edə bilərsən, Rüqan? Bir parça, bunu yarıda kəsməyək, onda gələk, başdan başa gələyək. Okey, gəl gələk, əyə duraq. Mütləq. Azərbaycan, Azərbaycan, ey qəhraman övladın şanlı vətəni, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü qan tökməyə cümlə qadiriz, üç rəngli bayrağınla məsud yaşa, üç rəngli bayrağınla məsud yaşa. Minlərlə can qurban oldu, sinəm hərbə meydan oldu, hüququndan keçən əskərərə bir qəhraman oldu. Sən olasan Gülüstan, sənə hər an can qurban, sənə min bir məhəbbət, sinəmdə tutmuş məkan, namusunu ifs etməyə, bayrağını yüksətməyə, namusunu ifs etməyə, cümlə gənclər müştaqdır. Şanlı vətən, şanlı vətən, Azərbaycan, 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 Azərbaycan. Bravo. O sənin o boğazların ki var, həqiqətən də yəni bir başqadır. Allah səsinə qüvvət versin. Bu arada mən bir xəbəri də çatdırım. Xəbərin nə olacağını demirəm, çünki özləri də söyləmədilər. Yaxın günlərdə Nadir, bizim qonaqlarımız və istedadlı İbrahim Çingiz bərabər bir layihəyə imza atacaqlar. Xeyirli olsun, xeyirli olsun, uğurlu olsun. İki istedad bir araya gələrsə ortaya mükəmməl bir iş çıxar. Nadirsən, varsan mı o layihədə? Hələ ki yox. Hələ ki yox. İnşallah, sən bilirəm ki, hələ qarşıda çox gözəl işlər görəcəksən. İndi mən İbrahimə bir sürpriz belə deyək, haradasa bir nostalji, bir kadrlar göstərəcəm. Hansı ki, İbrahimi 8 il bundan öncəyə götürəcəyik, Nahid. 8 il bundan öncəyə. Bilmirəm, xatırlayacaq mı? Nə kimi hisslər keçirdəcək? Diqqət ekranlara. Все начиналось со спорта упертый. Поднимая веса, я ставил рекорды. Хотя не из тех, кто в школе висел на доске почета, да что там. Получил травму, слетел с колеи. И лишь музыка спасала в разбитые дни. Мама, прости, проучился в вузе. Был учебой загружен, завязал пояс потуже. Лишь в конце диплом, но кому же он нужен? Лучший друг предал меня, а потом удивился, почему изменился. Но почему изменился? Я не думал, что буду когда-нибудь в Москве. Я не думал, что буду перед вами. Прямо сейчас об этом напеваю.
İbrahim, bu səndə, bu iş səndə çox gözəl alınır, çox, çox. Bu proyekt Moskva üçün hazırlanmışdı. 2015-ci ildə Timothy'nin Maladaya Kruz 2 adlı yarışmasında iştirak elədiyim mahnıdır. Mahnın adı Nyudashni Opit'dir. Azərbaycan dilində uğursuz təcrübə. Uğursuz təcrübə, həqiqətən də uğursuz təcrübə idi. O gün hər şey karmadı. Bak, görürsən, mahnının adını Nyudashni Opit qoyur. Bəli. Ona görə də onu indi uğursuz nəticə aldı. Çox gözəl alınır. Yəni İbrahim sən yəni fəaliyyətdə, səhnə fəaliyyətdə məhz reper olaraq başlamışsan. Elə başlamışam. İncəsənət Universitetini bitirdim və başa düşdüm ki incəsənətdə olmaq istəmirəm. İncəsənətdə yoxsa musiqidə? Yəni filmdə və kinoda, teatrda olmaq istəmirəm. O zaman düşünürdüm, amma Tanrının başqa planları var idi. Ona görə də hər şey geri çevrilir. İcazənizlə mən bir daha tamaşaçılarımıza və ilişimizin baş sponsoru haqqında danışım. Söhbət Berqa çaylarından gedir. Biz indi hal-hazırda Berqa içirik. Əhvalımız ona görə xoşdur. Siz də özünüzə yaxşı bir Berqa çayı dəmləyin və bizi izləməyə davam edin. Xüsusilə bu soyuq, kiskin, yağışlı və eyni zamanda payız axşamında çay içməyin ləzzəti bir başqadır. Hələ üstəlik pəncərə önündə, yağış yağa-yağa, deyək ki, Berqanın jasmin çeşidi möhtəşəm bir seçimdir. Hər çeşidi, hər dadı ləzzətlidir. Berqa için əhvalınız xoş olsun deyə çox sağ olun Berqa bizimlə olduğunuz üçün və siz hörmətli qonaqlar çox sağ olun ki bu axşam bizimlə idiniz. İbrahimlə, Nahidlə tanışdığıma çox şad oldum. Biz də. Nadiri zaten tanıyıram. Nadir həm mənim radio playlistimdə var, həm televiziya efirlərimdə var. İnşallah ki səninlə də görüşəcəyik tez-tez. İbrahim səninlə də. Var mı əlavən Nahid əzim danış, az danışdım bugün. Təşəkkür edirəm dəvətinizə görə. Çox xoş oldu. Həqiqətən bir fərqli bir veriliş oldu. Musiqilər, plan, oyunlar hamısı yəni bir-birinə gözəl oldu. Təşəkkür edirəm. Eynən, eynən. Səsin də oxşuyur ha. Sizə bir şey açıqlayacağam indi. Etiraflar bitmir. Etiraflar bitmir bu gün. Bəzən buradan etiraf edirəm. Bu yalanı dediyim insanlara üzülü saysınlar. Bəzən sizin telefon zənglərinizə nahaq cavab verir. Mən yerimə mənim adımdan danışır. Bəzən məsələn məşğul olanda doğrudan nahaq mənim səsimə. Hətta bəzən bunu zarafat halına çevirir. Bəzən çox yaxın dostlarımız da bunu bir heç tanıya bilmirlər. Bəzən anam belə tanıya bilmir, bizim səsimizi ayırd edə bilmir. Səsimiz çox hoşdur. Pul qazanmağa gedəndə də onun elə də. Ayısa. Elə də. Elə ayısa, danışsa, elə ürəyindən deyir. Əsas məsələyə get. Gördün xəstəsən falan. Keyfin yoxdur getməyə. Git hazırlasın belə. Nəydi uğurların bol olsun əzizim. İbrahim, şad oldum əzizim. Mən də həmçinin Kazım bəyə təşəkkür edirəm. Mən təşəkkür edirəm. Verilişiniz uğurlu, xeyirli olsun. İnşallah ki, bizə də dəstək olduz bu günləri. Bizi hər zaman, hər zaman. Biz də hər zaman sizə dəstəyik. Çox sağ olun, çox sağ olun İbrahim. Nadircan, buyur əzizim. Mən həmişə demişəm, özəl media, hətta bayaq yolda gələ-gələ İbrahimə dedim ki, özəl media tam bir başqadır. Kazım gedən proyektləri tam bir başqadır. Demək olar, hər proyektimizdə olmuşam və çox sevmişəm, özümü tam ailəmdəki kimi hiss eləmişəm. Çünki birincisi texniki heyətlə ailə kimi idi, çünki çox yaxındılar, qana yaxındılar, belə deyək. İkincisi səhnəni, studiyanı elə qurursunuz ki, adam heç evdən fərqlənmir. Mən çox rahatam burada, məsələn, divanları yumuşaqlıq olsun, bilmirəm, çaylar olsun, nə bilim, üstündəki yeməklər olsun və s. Çox sevirəm, çox keyfiyyətli bir çünki proyektləriniz olur həmişə, həmişə bunu demişəm, deyəcəm də və çox sağ olun dəvətinizə görə qürurdu, şərəfdir. Minnətdar əlavə edeyim, buyur əzizim. Bəlkə də son bir neçə ildə yeganə veriliş idi ki, kadr arxası heç kəs danışmır. Hə. Super. Təşəkkür edirəm. Nadir deyir ki, bura çox rahatdır. Axşam saatlarıdır. Bu rahatdır sənə bu. Dincəl burada qal. Başını qoy, başını qoy yat, gecə xeyrə qalsın. Hörmətli tamaşaçılarımız, bu bir zarafatdır. Sonra Nadirdən yenə gözəl bir mahnı eşidəcək. Yepyeni bir mahnı. Duman. Bu dumanlı havalarda, çiskinli havalarda. Bəli, səhnə sənindir. Gecəniz xeyrə qalsın. Verilişimiz bu dəqiqələrdə YouTube-da, özəl medianın səhifəsində 4K keyfiyyətə yayımlanmaqdadır. Əgər indi qoşuldunuzsa, Nadir mənim sevimli müğənnim qonağı idi. İbrahim Çingiz buradaydı. Nahid buradaydı dediyinizsə və verilişə gec qoşuldunuzsa, baxın, keyfiyyətdən zövq alın. Gecəniz xeyrə qalsın, görüşmək ümidi ilə. Özümü tapa bilmirəm, yoxam mən.
gözlerini yaşlılığında yok olmuşam. Sanki bir meleysen uçabilmeyen, meleklerin kanatları yok hiç senin kimi. Ama inanabilmedim sana ben hiç bak. Niye seni çok sevirem deli kimi. Yeni hava karalır alır başımı duman. Sözüme inan bütün yaşananlar. Yaşıl gözleri falan hamısı yalan. Onu gördüğüm zaman başımda garibe duman. Yeni hava karalır alır başımı duman. Sözüme inan bütün yaşananlar. Yaşıl gözleri falan hamısı yalan. Onu gördüğüm zaman başımda garibe duman. Saçlarına gül düzüm, benim gönlüm gündüzüm. Sanki bir meleysen uçabilmeyen, meleklerin kanatları yok hiç senin kimi. Anlayabilmedim senin isteğini. Hamıda aydınlıktı sende kara duman. Yeni hava karalır alır başımı duman. Sözüme inan bütün yaşananlar. Yaşıl gözleri falan hamısı yalan. Onu gördüğüm zaman başımda garibe duman. Yine hava karalır alır başımı duman. Sözüme inan bütün yaşananlar. Yaşıl gözleri falan hamısı yalan. Onu gördüğüm zaman başımda garibe duman. Verilişin baş sponsoru Perga Çayları. Sponsor Altun Saray. Özel.